Aşık Ağa Murat. Murat da bəli bunu təsdiqləyər, düzdür mü? Aşık Ağa Murat Şirvan Aşık Məktəbinin nümayəndələrindəndir. Aşıklar Birliyinin Şirvan bölməsi var, onun rəhbəridir. Yəni adlı sanlı bir aşıqdır, çox da hörmətli aşıqdır. 50 illik jübileyinə bir Şamıxıya da getdik, çox yüksək səviyyədə. Yəni o zaman... Təbrik edirəm Aşık Ağa Murat. Ben sənət dostları ilə bərabərdilər, istərdik ki onları da təqdim edəsiniz bu bayram səhərində. Buyurun. Aşıq gərək xalqa tərif yaza bayram günləri. Əlində saz, şirin avaz, gəzə bayram günləri. El içində yaxşı danış, eşidən əhsən desin. Gülür yenə növbahar tək, üzə bayram günləri. Görürsən mi al bəzəkli bizim bu şən illəri? Yel əsəndə ləpələnir süsəni, sümbülləri. Avazla nəğmə oxuyur vətənin bülbülləri. Xoşbəxtli hər gündə olub bizə bayram günləri. Həmişə Allah Teala elimizə, obamıza bu bayram günlərin qismət eləsin. Ruhu şad olsun. Şair Zəlimxan Yaqub yazır ki, payız kövrəldəndir, bahar coşduran. Məni sərt eyləyən qış da gözəldir. Ürəyin daşdımı demə ay insan, duymağı bacarsan. Daş da gözəldir. Bir gözəl çıxanda çəmənə, düzə. Fikir ver yanağa, nəzər sal üzə. Gözəllik baxmır əyriyə, düzə. Demək ki, əyridir. Qaş da gözəldir. Zəlimxan olmasın nə ah, nə aman. Ağrıdan ağlamaq yamandır yaman. Sevincin qəlbini dolduran zaman. Yanaqdan süzülən yaş da gözəldir. Xalqımıza sevincli günlər arzulayıram. Bütün fəsillərin qoynunda gəzən, bütün fəsillərin qoynunda gəzən, illərə söhbətdir bahar bayramı, illərə söhbətdir bahar bayramı. Payımız
Azərbaycan televiziyasından bütün izleyicilerimizə şirin bir pay olsun. Teşekkür ederim minnettarıq. Bəli, elə gözəl şirin bir pay oldu sizin bu gözəl nifanlı sənət dostlarınızla birgə. Bir daha minnettarıq. Təşəkkürümüzü bildiririk ki, bayram səhərində bizimlə bərabər olduz. Gözəl təhvələrinizi təqdim etdiniz. Mən müşahidə edirəm. Ustad sənətkarımız uzun illərdən bəridir ki, ömrün 50 il qədim nəfəs alətləri, zurna balaban, yastı balaban sənətinə həsr eləyən Rasim Ələskər oldu. Bugünkü ansamblında adı ustadın adını daşıyır. Bir Aşıq Əlimanın bir bayatısı var, deyir, mən aşıqam qalanda, el yeriyib qalanda. Oğlu şagird, Rəhmanın ürəyi dağa dönür. Atası Rasim kimi ustaddan dərs alanda, xeyir dua alanda. Eşq olsun belə ustada ki, bugün onun evladı, oğlu. Rəhman Respublikanın Əməkdar Mədəniyyət İşçisi bu qrupu yaşadır. Bütün dövlətimizin tədbirlərində, şad günlərində, şən günlərində həmişə xalqla büyüyür.